Fövqəladə Hallar Nazirliyinin Beynəlxalq Axtarış Xilas Etmə Dəstəsinin şəxsi heyətinin iştirakı ilə Nazirliyin Mülki Müdafiə Qoşunlarının Təlim Mərkəzində növbəti taktiki xüsusi təlim keçirilib. Təlimin keçirilməsində əsas məqsəd Nazirliyin Beynəlxalq Axtarış Xilas Etmə Dəstəsinin beynəlxalq humanitar əməliyyatlarda ölkəmizi layiqincə təmsil etmək üçün hazırlığının yüksək səviyyədə saxlanılması, eləcə də dəstənin BMT-nin humanitar məsələlərin əlaqələndirilməsi ofisinin beynəlxalq axtarış xilas etmə məşvərət qrupunun sinifləndirilməsindən keçməsinə hazırlığının yüksəldilməsindən ibarət olub. Təlim zamanı dəstənin rəhbəri Fövqəladə Hallar Nazirliyinin Baş Əməliyyat İdarəsinin rəis müavini Polkovnik Ələsgər Əliyev təlimin mövzusu, məqsədi və təlim üzrə tapşırıqların icrası zamanı diqqət mərkəzində saxlanılması vacib olan məsələləri qeyd etməklə yanaşı təhlükəsizlik qaydalarına riayət olunmasının vacibliyini diqqətə çatdırıb. İki mərhələdə keçirilən taktiki xüsusi təlimin birinci mərhələsində dəstənin humanitar əməliyyatlarda iştirakı məqsədi ilə hazır vəziyyətə gətirilməsi üzrə tədbirlər yerinə yetirilib. Belə ki, dəstə üzvləri tərəfindən şəxsi heyətin toplanması, yaranmış vəziyyət və qarşıya qoyulan tapşırıqların dəqiqləşdirilməsi, müvafiq qərarların qəbul olunması üzrə tədbirlər icra olunub. Eyni zamanda şəxsi heyətin təhlükəsizlik qaydaları barədə təlimatlandırılması, tibbi və digər təminat növlərinin təşkili həyata keçirilib. Təlimin ikinci mərhələsində Fövqəladə Hallar Nazirliyinin Beynəlxalq Axtarış Xilas Etmə Dəstəsinin şərti olaraq yardım üçün müraciət etmiş ölkəyə göndərilməsi üzrə tədbirlərin dəqiqləşdirilməsi, şərti olaraq yaradılmış sərhəd keçmə və gömrük məntəqələrində müvafiq prosedurların həyata keçirilməsi təmin olunub. Hadisə yerində yaranmış şəraitin qiymətləndirilməsi, idarə etmə və qarşılıqlı fəaliyyətin təşkili tibbi ərazi bölmələrini idarə etmə birliyinin tabeliyində olan tibb müəssisələrinin nümayəndələrinin iştirakı ilə axtarış xilas etmə tədbirlərinin həyata keçirilməsi uğurla icra olunub. Eləcə də təlim zamanı qəbul yola salma mərkəzi şəhər əməliyyatlarının koordinasiya mərkəzinin fəaliyyəti təşkil olunub, həmin mərkəzlərin şəxsi heyətinin bilik və bacarıqlarının daha da artırılmasına xüsusi diqqət yetirilib. Təlimin sonunda şəxsi heyətin tapşırıqların icrası üzrə fəaliyyəti müzakirə edilib, növbəti təlimlərdə diqqət mərkəzində saxlanılmalı olan məsələlər barədə müvafiq tapşırıqlar verilib.